Salam əziz şagirdlər. Bu gün sizlərlə biz 5-ci sinfdən 79 9-cu bölmə Famous People məşhur şəxslərdən Lesson 1 birinci dərs My favorite right item ən sevimli yazdığım dərsinə müzakirə edəcəyik, öyrənəcəyik. Birinci tapşığımıza baxırıq. Pre-reading task oxudan öncəki tapşırıq. Sizə 2 sual verilibdir. Who is your favorite Azerbaijani writer? Sizin sevimli Azərbaycan yazıcınız kimdir? Mən belə bir cavab yazmışam. Siz özünüz də buna uyğun bir cavab yaza bilərsiniz. My favorite Azerbaijani writer is Abdullah Şaik. Mənim sevimli Azərbaycan yazıçım Abdullah Şaikdir. I like his poem. Mən onun şeirlərini xoşlayıram. Bu da səbəbidir. Who is your uh, favorite foreign writer? Sənin sevimli xarici yazsın kimdir? Why? Niyə? My favorite foreign writer is Charlotte Brontë. Uh, mənim sevimli xarici yazsım Charlotte Brontë. I like her work Jane Eyre. Mən onun əsəri Jane Eyre-i uh, xoşlayıram. İkinci tapşırığımıza baxaq. Look at the picture of famous people. On page 100 and say. 100-cü səhifədəki məşhur insanların şəkillə bax və de. Who are they? Onlar kimdirlər? Sualı verilib sizlər üçün. Cavab olaraq ə, belə bir cavab vermişəm. They are famous writer all over the world. Onlar bütün dünyada məşhur yazıçılardır. Why are they famous? Onlar niyə məşhurlardılar? They are famous for their works onlar öz əsərləri ilə məşhurdurlar. Aşağıda sizlər üçün cümlələr vermişəm məmnilə. The man in the first picture is Jalil Muhammad Quluzaade. Birinci şəkildəki kişi Jalil Muhammad Quluzaadədir. The man in the second picture is Charles Dickens. İkinci şəkildəki kişi Charles Dickensdır. The man in the third picture is Mark Twain. Üçüncü şəkildəki kişi Mark Twain'dir. Hər üç yazıcısı dediyimiz kimi, burada uşaqlar siz də the first, the second, the third təkrar olaraqdan qoralamışam ki, sizlər say mövzusunu təkrarlayasınız. Bildiyiniz kimi, bunlar sıra saylarıdır və çökündən dəyişən sıra saylarımızdandır. Növbəti tapşırığımıza keçək. Pair works with learners. Read and act the dialogue with your partner. Oxu və ə, yoldaşınla dialoqu ifa et. Hello Elmin. Salam Elmin. Hello Nazrin. Salam Nazrin. Nice to see you. Nice to see you too. Səninlə görüşdüyümə şadam. Mən də həmişə səninlə görüşdüyümə şadam. Look at the picture. Şəkila bax. This is my favorite writer. Bu mənim sevimli yazıçımdır. What is his name? Onun adı, ə, adı nədir? His name is Süleyman Sani Axundov. Onun adı Süleyman Sani Axundovdur. I see görürəm. Which is your favorite book? Sənin sevimli kitabın hansıdır? My favorite book is Əhməd və Məleka. Mənim sevimli kitabım Əhməd və Məleka-dır. Who is your favorite writer? Senin sevimli yazsın kimdir? My favorite writer is Charles Dickens. Benim sevimli yazsın Charles Dickens'dir. Which is your favorite book? Senin sevimli kitabın hansıdır? My favorite book is Oliver Twist. Benim sevimli kitabım Oliver Twist'dir. Oh, I see. Bəli, mən görmüşəm. Let's go and take our favorite book. Books. Gel gedək və sevimli kitablarımızı götürək. Great. Əla, yaxşı. Əsəstrəjiklər 4-cü tapşırıq P work tutlarla işdir. Create a dialogue about your own favorite writer and book. Ə, öz şəxsi sevimli yazıçın və ya kitab və kitabın haqqında dialoq qur deyil. Bunu sizin öhdənizə ə, buraxıram. Üzə, yuxarıda bir dialoq verilibdi. Ona uyğun, ondan da istifadə edərək istərcə yeni, istərcə də ə, bir Yığcam dialoq yarada bilərsiz. Növbəti tapşırığımız 5-ci səhifə, exercise 5. Ask your partner about the type of the book. A, kitabın növü haqqında yoldaşından soruş. Put tick. Biz tick a, bu işarəyə qırmızı şərəf deyirik. Deməli, işarə qoy. Ask him or her why a, Ondan niyəsini soruş? Report the class sinifə mərzət. Gördüyünüz kimi type of e-book kitabın növü verilib, like xoşladıqlarımız, dislike xoşlamadıqlarımız. İndi baxırıq. Sport idman, nature təbiət, animals heyvanlar, plants and flowers bitkilər və güllər, countries ölkələr places of interest maraqlı yerlər children's life uşaqların həyatı computers kompüterlər short stories ə, qısa hekayələr tales nağıllar jokes zarafatlar yo bir yoldaşınızdan hansını xoşladığını və yaxud da hansını xoşlamadığını soruşursunuz və onun haqqında yazırsınız Aşağıda sizlər üçün bir nümunə zətn verilibdi. Example nümunə deməkdir. My partner likes to read about animals life. Mənim yoldaşım heyvanların həyatı haqqında oxumağı ə, xoşlayır. Because he she loves animals and has some pets. Çünki onu o ə, heyvanları sevir və bir, bir neçə sevimlisi var. But she he doesn't like to read about computers. Ancaq o Kompyuterlər haqqında oxumağı xoşlamır because he thinks they are not interesting. Çünki o düşünür uh, onların maraqlı olmadığını. Çünki o onların maraqlı olmadığını düşünür. Növbəti tapşırığımız pair works sütlərlə. If you look at the picture and describe it. Şəkllə bax və onu təsvir et. These questions can help you Bu ə, suallar sənə kömək edəcək. Baxırıq. How do you see in the picture? Şəkildə sən kimi görürsən? I see Ahmed, Malecha and their mother in the picture. Mən şəkildə Əhməd, Malecha və analarını görürəm. Where is the family sitting? Ailə harada əyləşir? Haradə oturub? The family is sitting in front of the fireplace. Ailə ə, ocağın qarşısında oturub. Are they happy or sad? Onlar xoşbəxtlər yoxsa gəmgin? They are sad. Onlar gəmginlər. Are their clothes new or old? Onların paltarları yenidir yoxsa köhnə? The clothes are old. Onların paltarları Çökh nədir? Növbəti tapşırığıımıza baxaq. Which play by Akhundov is this picture from? Bu şəkil Akhundovun hansı tamaşasındandır? Baxırıq. The greedy one, greedy one tərcüməsi verəcəyik. Tamaşcar: Əhməd and Maleçə, Əhməd və Maleçə. Falcon's nest, Latsın yuvası. Horror Tales qorxulu nağıllar. Şəkllə baxdıqdan sonra onsuz da biz bilirik ki, bu Əhməd və Məleçə əsərindəndir. Keçirik növbəti tapşırığımıza, 8-ci tapşırıq. Now read the passage in the text. Are your guesses right? Sənin fərziyələrin doğrudurmu? Baxırıq. Axdındıq Əhməd and Melecha. Axundovun Əhməd bə əsəri. My name is Nazrin. Mənim adım Nazrindir. I study at school. Mən məktəbdə təhsildaram. I am 13 and I like reading books. Mən 13 yaşındayam və kitab oxumağı xoşlayıram. My favorite writer is Suleyman Sani Axundov. Mənim sevimli yazım Süleyman Sani Axundovdur. I often go to the school library and take books from the library. Mən tez-tez məktəb kitabxanasına gedir və kitabxanadan kitablar götürürəm. My favorite book is Ahmed and Malecha. Mənim sevimli kitabım Əhməd və Mələçədir. Malecha Məlikə is Ahmed's sister. Mələçə Əhmədin bacısıdır. Ahmed is 10 and Malecha is 6. Əhməd 10, Mələçə 6 yaşındadır. Ahmed goes to school. Əhməd məktəbə gedir. They don't, baxdı, they do not have a father. Onların ataları yoxdur. They have a mother. Onların anaları var. The mother's name is Hajja. Onların analarının adı Xədicədir. They have a house. Onların evi var. Mətnimizi də oxuduqdan sonra digər tapır tapşırıqlara keçəcəyik. 9-cu tapşırıq. Mars. Assert sentences true or false. Cümlələrimiz true doğrudur or false ya səhvdir. Doğru olanların qarşısına gördüyümüz işarəni, false səhvlərin qarşısına da digər işarəni yerləşdirəcək. Bunlar sizin mən yazmışam, amma siz də oxusaz, aydın şəkildə onların hansı doğru, hansı səhv olduğunu işarə eləyə bilərsiniz. Nazrin likes reading books. Nazrin kitab oxumağı xoşlayır. Üstdə belə bir cümləmiz var idi. Bu tamamilə doğru cümlədir. Nazrin is Ahmed's friend. Nazrin Əhmədim dostudur. Bu səhv cümlədir. Nazrin Akhondovun əsəri olan Əhməd və Məleikəni oxumağı xoşlurdu, kitabını özünü xoşluyurdu. Yəni dostu deyildi. Maleika and Ahmed are Khadija's cousin. Məleikə və Əhməd Xədizənin kuzenləridir. Bu da səhvdir, çünki həcə onların analarıdır. Süleyman Sani Akhundov is Nazrin Sifazə. Akhundov Nazrinin atasıdır. Bu da səhv cümlədir. Akhundov yazısıdır. Nazrin onun əsərini, əsərlərini oxumağı xoşdur. Xədic works at school library. Xədic məktəb kitabxanasında işləyir. Bu da səhv cümlədir. Belə bir məlumat mətnimizdə də yoxdur. Do you know the right text in the following photos? Aşağıdakı şəkillərdə olan yazıları do you know tanıırsınızmı? What are the names? Onların adları nədir? Match the portraits with the right as names. Yazılan adlarını şəkillərlə uyğunlaşdırın. Bunlar haqqında siz ədəbiyyat dərslərində keçmisiniz və keçəcəksiniz ə belədir. Tanıdıqlarımızı işarələyirsiz. Tanımadıklarınızı istəndən internet saytından yazanda adları ilə bərabər şəkilləri də gəlir. Ə, asanlıqla araşdır tapa bilərsiniz. Sizlər üçün daha rahat şəkildə olması üçün mən ə, cavablarını da yazmışam. Elçin Hüseynbəyli D variantındadır. Mikayıl Zaqluzadə B variantındadır. Srema Sani Axundov C variantındadır. Abdullah Şaik A variantıdır. Süleyman Rəhimov E variantıdır. Əziz şagirdlər, 11-ci tapşırığımız fill in the table. Dadveri doldurdu. Gördüyünüz kimi mən qaralarla şərlətləmişəm. Siz də kitabda baxırsanız, mə yerlər ə, boşdur. Onları siz araşdırıb əslində tapmalısınız. Ə, yenə sizlər üçün bir ə asanlıq yaratmışam. Rite yazısı, book kitab, character xarakterlər, yəni obrazlardır. Süleyman Rəhimov, o, yuxarıda dedik, Black Soil and Yellow Gold əsəri vardır. Qara ə, torpaq və sarı qızıl. Xarakterləri Bal Məmməd, Şah Məmməd Xan, Məmməd and Qurban. İkinci yazımız, yazıcımız Əhməd və Məlikəd deyən kimi kitabın adı Süleyman Sani Axundov yadınıza düşəcəkdir. Yuxarıdan oxuduğumuz əsərdir. Maza Ahmed and Malika. Ana, Əhməd və Məlikə obrazları vardır. Jack London Story about Kish. Kish haqqında hekayə. Jack, Lon Jack London-un burada Klosh Kwan Bok, Kish, Ayçi qaya obrazları vardır. Bunu da səfərləmişəm 5-ci sinif ədəbiyyatlarında artıq keçmisiz. Abdullah Shayek, Abdullah Shayek, The Valley of Verd, sözün dəyəri, Faza Three Sons, ata və 3 oğul. Mark Twain A Clever Boy, Mark Twain-in ağıllı oğlan, Tom Finn Aunt Polly, ə, Tom Finn və ə, Polly xala. Bu əsərdə yadınıza düşər, çünki ə, keçmiş olmalısınız bunu da. Bunu da tamamladıqdan sonra növbəti tapşırığıma baxaq. 12-ci tapşırığımız Use the information in exercise 10 and make up a dialogue. Role play your dialogue with your partner. Yenə bunu da mən sizin nöqtələrinizə buraxıram. 10-cu çalışmadaşı məlumatlardan istifadə edib dialoq qurursunuz və yoldaşınızla həmin dialoqu role play şəklində, rol şəklində oynayırsınız. Sizlər üçün bu dərslədə verilmiş ə, və sizin üçün yeni olacaq sözləri yazmışam. Lüğət şəklində ə, lüğətinizə köçürürsüz və ə, yaxşıca əzbərləyirsiniz səbətib. Sevimli favorite yazısı rightə. Əsər ə, work. İkinci mənası aşağıda. Bunu sizlərlə getmişik to work şəklində işləməkdir. Şeir poem. Xarici foreign Bütün dünyada ol ol və the world, təbiət nature, nağıllar tales, lətifələr jokes. Sağ olun uşaqlar, növbəti dərslərdə görüşmək ümidiylə, sağ olun, sağlamlıqla qalın.